Deməli, bu bizimlə aramızdır. Yeməyini dəniz verdi, yedi, xaçdı. Bax, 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 xaçdı, xaç. Fikir versiniz, orada sürmək qarabına bax. Yiyib qalıb orada. Nara, saçı dolu, nara, nara. Nara. Gör nə qədər yemək vermişiksə, yiyibdi, hələ qazanda qalıbdı. Qazanda xeyrə, qazanda qalıbdı. Bu bizim göyərçinlərimizdir, mənim aslanımdır. Salam dostlar, kanalımıza xoş gəlmişsiniz. Burada bizim göyərçinlərimiz var. Əslində, 4 dənə göyərçinimiz var idi. Biri uçdu getdi. Biz də o birisinə, bir qələtinə skot vurmuşuq ki, o birisinə də uçmasın. İzolent. İzolent, hə. Hə, yapışqanlı şey, rolik vurmuşuq ki, uçmasın. Hə, dostlar. Hoş gəlmişsiniz bizim YouTube kanalımıza. Bugün hava o qədər də isti olmasa da, amma yaxşı havamız var. Dedik ki, əslində hər çıxanda neçə vaxt idi, mən evdə gündüz ola bilmirdim, işdə olurdum. Hə, ona görə də dedim çıxanda... Hey, sus, nara! Hə, nara da baxır, deyir ki, şeydir, nə yiyərəm onları. Hə, ver mənə, ver mənə görüm, ver mənə. Hə, onu da eləyərik, amma balaca ağlamışqalardan buranası şeyləsin. Bizim burada soyuqdan qoruduğumuz toyuqlarımız var. Bax, bu deyil, bax, bu deyil, bax, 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 bax. Soyuqdan qoruduq ki, şeyləməsinlər də. Burada, deyil, burada yatıblar da, deyil, bax, şey, toyuq yumurta var, yumurtlayıb burada. Olmuşsa yetişdirdə yumurta var. Bizim bunlar toyuqlarımızdır. Keçənin çoxlu, bu bizim burama qoruzumuzdur, ayaqlarının gözəlliyinə baxın. Yəni, əsas, bunun mən gözəlliyini sevirəm ki, istəyirəm ki, hər cinsdən olsun bizdə, xoşum gəlir. Hə, bunlar bizim qazlarımızdır. Ona qazlardır, ördəkdir. Şunlar ördəklərdir. Yeməklərini bol verir ki, qabaqlarına yanı verən çıxalır. Belə üstünü belə bağlamışıq ki, şeydir, yəni üstü bağlamanda yağış içirə yağılır. Hə. Burada ördəklərimiz orada, burada yeşiklər qoymuşuq ki, qazlar yumurta yerləkdir orada. Amma burada qonşumuz, aha, ya Allah, qonşumuz bura yeşik şey qoyubdur, çörək qoyub ki, biz onu ördəkləri qazlara veririk. Hə, burada ördəklər yumurtlayıbdır burada. 1, 2, 3, 4, 5 dənə yumurtası var ördəyin. Yəni bu qədər. Burada bizim... Keçən dəfə demişdim, qəşət görsənməmişdilər. Çünki qaranlıq idi. Ata, bunu götür qardaşım. Burada qırqovullarımız var. Qəşək... belə qəşət gözəldirlər, gözəl görsənirlər. Ona görə bunları mən əsas saxlayıram. Adama ləzzət edir. Yoxsa, yəni, satışı söyləm nəyi üçün fikirəş verir. Ancaq və ancaq nəyi qəşək görsənir deyə ona görə. Gözəlliyinə bax, sən Allah bunun gözəlliyinə baxın. Adama ləzzət edir. O birisi də xoruzla biraz şuluqluq edir deyə ona eynək takmışam. Ki, bəs şuluqluq eləmə. Yoxsa fərəsini döyür. Niyə döyür, mən bilmirəm. Yəqin ki, bu nəsə istəyir. Yəni, deyir ki, gəl, söhbət eləyək. Yəni, nərdə ataq, o da bilmir nərdə atmağı.